Sonra ben azar mıyım, kapanmayacaksınız. Ne kadar senet deseniz o bırakılmış çatlar hakkında ben de var. Gaz kemerleri preysi ç- Değerli Kron TV izleyicileri, sizde karşımız kanalımıza destek olmak için abone olmak ve fikirlerinizi bizimle bölüşmeyi, problemlerinizi bizimle bölüşmeyi, necə ki bu aksakal problemlerini bizimle bölüşür. Yani memlekette gizli kalacak bir şey kalmasın ki, sonda memurlar demesin bizim haberimiz yoktur. Aksakal karşı ediyoruz, təqdim edin. Ben Quliyev Ali Əhmədoğlu. 59-cu ildən Azərbaycan sənaye institutunu qutarandan sonra Gəncə şəhərində işləməyə gəlmişəm. Gəncə şəhərində qaz təsarifatında böyüklüklə işləməyə gəlmişəm. Kirinçilikdən baş mühəndisliyə qədər yüksəlmişəm. Hətta qaz nəzarətdə də işləmişəm. Respublikanın bu zonasında illərlə qaz nəzarətində işləmişəm. Məni Diyası sözüm ondan ibarətdir ki... Aslında icazı ver, size bir sual verir. Bu müsahibənin bizim televiziyada yayınlanmasına etiraz etmişsiniz. Hayır. Ben müsahibənin televiziyada yayınlanmasının tərəfdarıyam. Aha, buyurun. Çünkü qaz elə bir şeydi ki, o yalnız təhlükəsizliyi təmin etmək lazımdır. 1987-ci ildə buraxılmış Azərbaycan Dövlət Nəşriyyatı tərəfindən qaz təsarifat təhlükəsizliyi qaydaları tamamlanmış ikinci nəşriyyat. Bu qaydalar bütün nazirliklər və təşkilatlar üçün məcburidir. Bu qaydaların maddələri pozulmuş. Yəni o maddələrlə göstərilən tələblər yerinə yetirilməmişdir. Çünki hazırda məsuliyyət daşıyası şəhər, qəsəbə, kənd yaşayış məntəqələrinin qaz təsarifatının təhlükəsizlik qaydalarını təmin etmək qaz təsarifatının iş rəhbərlərinə həvalə olunmuşdur. Bu, həmin təlimatın bənd 1.12, səhifə 17, stranitsa rütbasında 6. Hazırda şəhər, qəsəbə, yaşayış məntəqələrinin qaz təsarifatının İş rəhbərləri buna cavab deyirlər. Onlar cavab vermirlər. Bəs buna kim cavab verməlidir? Əhalinin təhlükəsizliyini kim qorumalıdır? O bana yer eləyir. Ona görə də mən Mehriban xanımla xahiş edirəm ki, qaz təsarifatının təhlükəsizliyi haqqında buraxılmış təlimat olduğu kimi yerinə yetirilməsinə nəzarət etsin. Mən gələ bilmirəm Bakıya, qəbula. Çünki 87 yaşım tamam olub. 88-in içindəyəm, ölüm ayağındayam. Bu dəqiqə mənim ürəyim partlayır. Dəvsə bilmirəm. Əhali təhlükə altındadır. Qaz təsarifatında buraxılmış səhvlər yerinə yetirilməlidir. Aksakal, siz elə bu yəni həyəcan təbili çalmaq üçün intiharı da cəhd etmişsiniz də. Nədən özünüzü atmaq istəyirdiniz bəs? Mən artıq özümü öldürmək fikrinə gəlmişəm. Əhalinin təhlükəsizliyini qorumağa heç kim tapanmamışam. Mehriban xanıma müraciət eləmişəm, ərdəmi buranın üstünə göndərir, cinayətkarların üstünə göndərir. Başqa yerlərə müraciət, ombudsmana müraciət etmişəm, bir kağıdır. Hələ cavab ala bilməmişəm. Əhali təhlükə altındadır. Mən gecələr yata bilmirəm, partlayıram. Nəyə görə?
Hatta icra hakimiyetine çekilmiş kasırbası da Elmer Mallin vaktinde dedim. Düzgün çekilmeyin. İcra hakimiyetinin biraz da tehlike altındadır. Buranın karşısını almak lazımdır. Son olarak ne demek istiyorsunuz? Son olarak onu demek istiyorum ki ben ölenden sonra kim bunu diyecek? Kahş ediyorum Mehriban Hanım'la. Adam göndersin gelsin beni, ya öz adamını birini göndersin, ben oraya gidemem, ölüm ayakında ya. Gelin bırakılmış zatları, gaz kemerleri divanın içinde kalır. Öyle bir vaziyette dedektör kulaştırma aldı. Nazırlar Sübeti'nin tasdik ettiği karara esasen. Dedektör kulaştırma aldı, sağaçtan kabağa. Nazırlar Sübeti tarafından Rasmail Aziz ile Mehşet Kazıkçıları arasında algı satkı nümuneli mukabile tasdik ediyor. O mukabile düzgün değil. Hiç kesse sesler kulaştıranmaz sağaçtan kabağa. 90%'ında detektör yoktur. Ahali tehlike altındadır. Detektör yok. Gaz nezaret idaresi berfi olunmalıdır. Aynı zamanda profilaktik olunmalıdır. Evler ağaca bir defa profilaktik olunmalıdır. Gaz kurguları, gaz zararları tarafından daha doğrusu berfi olunmalıdır ki gaz zararı hansı ki mesuliyet taşıyır. Ayda bir defa profilaktik edemeyiz. Ahali yazıktır. Ahali yazıktır. Ahali kırılır. Ben onsuzdan ölmüşüm. Beni yattan çıkardı. Ahali yata çaldı. Size kurban olurum. Ahali yata çaldı. Oldu. Aksakal oldu.